Salam dəyərli Avtobazar Göyçə YouTube kanalının izləyiciləri. Sizlərin hər birinizi xoş gördük Göyçə Avtomobil Satış Mərkəzində. Bəli, bugün həftənin 6-cı günüdür Göyçə Avtomobil Satış Mərkəzi sizlər üçün fəaliyyətini davam elətdirir. Sizin də satmaq istədiyiniz və ya arzusunda olduğunuz avtomobil varsa, Göyçə Avtomobil Satış Mərkəzinə gələrək satmaq istədiyiniz avtomobili sata, arzusunda olduğunuz avtomobilə sahib ola bilərsiniz. Xatırladaq ki, Göyçə Avtomobil Satış Mərkəzində müharibə şəhid ailələri müharibə qazilərinə giriş pulsuzdur. Sizlər də, yəni nəinki giriş, bütün xidmətlər pulsuzdur. Sizlər də gəlib bu yəni xidmətlərdən yararlana bilərsiniz. İndi mən hal-hazırda gördüyünüz kimi Göyçə Avtomobil Satış Mərkəzini çəkib göstərim. Bəli, gördüyünüz kimi artıq yəni burada girişdə xaç yaranıb. Maşın, bir xeyli maşın var. İndi hal-hazırda biz girib bir çox maşınların qiymətləri haqqında, bir neçə maşınların qiymətləri haqqında maraqlanacaq. Burada maşın bazarının işçisidir. İndi maşın bazarının içinə daxil olub. Var, bir çox maşınlar var, gördüyünüz kimi. Alış-satış da çoxdur. Və sizlərdən də zəhmətmə dəyər olaraq bu videonu bəyənməyi, kanala abunə olmağı və videonun linkini maksimum paylaşmağı xahiş edirəm. Dəyərli YouTube izləyiciləri, yük avtomobilləri bölümündə iç çəkdiyim avtomobil Ford avtomobildir. Xatırladaq ki, bu yük avtomobil deyil, sərnişin avtomobildir. Bu yəni sərnişin avtomobilidir. İndi yük avtomobilləri bölümündə çəkirəm. Yəni bunları xarici maşınlarla və ya baz maşınlarla çəkmirəm deyə ona görə yəni yük avtomobili dedim. İlk öncə sizə yəni avtomobilimizin bu qapısı bağlıdır mı? Yəni qapısının zəhmət olmasa bu açın. Buranı açın, buranı göstərim izləyicilərimizə. Xatırladaq ki, maşın sahibi maşının qapılarını bağlamışdı deyə ona görə yəni maşının qapısı açılmırdı. Deyə bilərsən hansı bir problem var, sizə təkrar göstərəm, amma gördüyünüz kimi heç bir problem yoxdur. Yəni qapıda falan heç bir problem yoxdur. Bu da bir ümumi görünüşü, salonun bir sərnişin tərəfdən ümumi görünüşünü çəkim göstərim. İndi yəni digər tərəfdən də bir ümumi görünüşünü çəkim göstərim sizə salonun. Bu da sürücü tərəfdən avtomobilimizin ümumi görünüşü. Lən siz zəhmət olmasa mühərrik yerini qaldırın. Mən arxa yük yerində çəkim göstərim. Bu da yəni avtomobilimizin arxa yük yeri. Bu vəziyyətdədir. Gördüyünüz kimi. İndi mühərrik yerinin də bir ümumi görünüşünü sizlərə çəkim göstərim. Bu da avtomobilimizin mühərrik yeridir. İndi avtomobil sahibindən bir ətraflı məlumat var. Salam aleyküm dayı. Xoş gəlmişsiniz Göyçə avtomobil bazarına. Allah bazarını yetirsin. Buyurun məlumat verin. Neçənci ildir bu avtomobil? 93-dür. 1993-cü istehsaldır. Motoru? Motor prostoydur, turbo motordur. Turbo motordur. Motor tezə yığılıbdır. Hər hansı bir maşında ümumi bir problem motorda, difirdə yoxdur. Qiyməti neçəyə deyirsiniz? 11.500. Son yeri yoxsa təklif edirsiniz? Yox, təklif edirəm. Bəli, start qiymətimiz 11.500 manatdır. Real acilərindən razılaşacaqsınız. Əlaqə nömrəsi qeyd edək. 055 Aha. 838 94 20 Adınız necə oldu? Vədadi dayı, bu avtomobilə harada baxa bilər real alıcılar? Şəki rayonundansınız. Burdan Şəkiyə atəşli salamlar. Şəki rayonunda baxa bilərlər. Bir də bir sual verim. Barter fikriniz var, yoxsa nağd pul lazımdır? Bəli, əzizləyicilər və yük avtomobili, sərnişin avtomobillərinin həvəskarları. Bu avtomobil haqqında bir ümumi məlumat almaq istəyənlər, daha ətraflı məlumat almaq istəyənlər
və ya bu avtomobilə yaxından baxmaq istəyənlər videoda qeyd olunan əlaqə nömrəsinə zəng edib maraqlana bilərlər. YouTube izləyiciləri, sizlər üçün avtomobil, göç avtomobil bazarında Ford markalı 3 avtomobilin çəkişini edim. Bir ümumi görünüşünü çəkim göstərim sizə. Bu formadadır. İndi sizlər üçün çəkim göstərim və yanından bir yerini çəkim. Üstə avtomobilimizdə hal-hazırda da yük var. Ümumi görünüşü bu vəziyyətdədir. Və salonu çəkim göstərim. Digər tərəfdən də çəkim göstərim. Nə, mühərrik yerində qalxsın, zəhmət olmasa. Göstərim, indi mühərrik yerində bir ümumi görünüşünü çəkib göstərək. İzləyicilərimiz görsün. Bəli, mühərrik yerinin ümumi görünüşü bu formadadır. İndi avtomobil sahibi məlumat verəcək bizlərə. Salam əleyküm qardaş. Salam əleyküm. Buyurun, məlumat verin, zəhmət olsun. Olmasa 1990-cı il istehsalı. 1990-cı il istehsaldır. 98-ci il istehsaldır. Hər hansısa bir problemi, dəyişənə, vurğu, udarı. Heç bir problemi yoxdur motor tarafda. Motorun sadə motordur. Sadə motordur. Yəni işləməyində də bir problemi yoxdur. Qiyməti neçədir? Qiyməti 15 min manata deyirik. Yəni real alıcılarla razılaşacaqsınız. Əlaqə nömrəsi qeyd eləyək. 050 966 1210. Adınız? Adım Qasım. Qasım qardaş, real alıcılar harda baxa bilər bu avtomobilə? Göyçə ərazisində baxa bilər. Barter fikriniz var, yoxsa nağd pul lazımdır? Yox, pul lazımdır. Nağd pul lazımdır. Bəli əzizlərcilər, bu avtomobil haqqında daha ətraflı və geniş məlumat almaq istəyənlər videoda qeyd olunan əlaqə nömrəsinə zəng edib maraqlana bilərlər.